Göysel şəhər sakini Teyyub Nuriyev rayon polis şöbəsinə müraciət edərək naməlum şəxsin ona məxsus evə daxil olaraq nişanlı qızı üçün aldığı və ümumi dəyəri 2000 manat olan cehizlik məişət və geyim əşyalarını oğurlaması barədə məlumat verib. Polis əməkdaşları keçirdikləri əməliyyat axtarış tədbirləri ilə oğurluğu törətməkdə şübhəli bilinən şəhər sakini Elxan Məlikovu saxlayaraq istintaqa təhvil veriblər. Elxan Məlikov törətdiyi əməli etiraf edib. Lakin maraqlı məqam ondan ibarətdir ki, o əməlindən peşman olmadığını bildirib. Deyirdim evə bir gün qabaqdan planlaşdırmışdım. Getdim deyirdim evdəki əşyalar götürüb evi tərk elədim. Nə götürdün əsasən? Ev əşyaları. Evi tərk elədim. Ayın 19-u yenə həmən evə girməyə fikrim var idi. Getdim deyirdim də. Girəndən sonra yenə əşyaları götürüb evi tərk elədim. Araşdırmalarla Elxan Məlikovun oğurladığı əşyaların bir hissəsini Göyçayda, digər hissəsini isə Yevlax şəhərində satdığı məlum olub. Qalan əşyalar maddi sübut kimi götürülüb. Həmin şəxs Göyçay rayonu ərazisində həmin əşyaları satdığını səmimi olaraq etiraf elədi və biz həmin əşyaları aşkar edərək maddi sübut olaraq götürdük. Evdə qalan ikinci səhər, yəni 19 avqust 2020-ci tarixdə daxil olaraq əldə etdiyi digər ev əşyalarını isə Yevlax rayonu sakinləri olduğunu iddia etdiyi və qaraçılara satdığını bildirdi. Həmin faktla bağlı araşdırmalar davam etdirilir. Həmin əşyaların müəyyən edilməsi üçün müəyyən əməliyyat üçün tədbirlər aparılır. Qeyd edək ki, koronavirus məhdudiyyətləri ilə bağlı elan edilən karantin rejiminə görə nişanlı qızın toy mərasimi təxirə salınıb. Bu səbəbdən də cehizlər evdə hazır vəziyyətdə, bağlamalara yığılmış formada saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Rəşid Rəşidov, Baku TV.